Jurnalistlərin və digər mülki şəxslərin minaya düşərək həlak olması hamımızı məyus edir. Demokrat Hazım verdiyi məlumata görə bu sözləri media eksperti professor Qulu Məhərrəmli bildirib. Stat Müharibədə məğlub olmuş tərəfin özünü bu şəkildə həyasızlıqla aparması dünyada nadir hadisələrdəndir. Minalanmış ərazilərin xəritəsinin verilməməsində Ermənistan hərbiçilərinə təsir imkanı olan Rusiyada riyakar mövqe tutur. Moskva bu məsələdən Azərbaycana qarşı təzyiq kimi istifadə etməyə çalışır. Azərbaycan bununla bağlı beynəlxalq təşkilatlara müraciət etməli. Xəritənin verilməyəcəyi təqdirdə Ek tədbirlər görməli, o cümlədən xüsusi minalanma taktikasından bəhrələnməli, həmçinin beynəlxalq təcrübəyə uyğun olaraq mina ərazilərinin təmizlənmesində həbsdəki erməni hərbiçilərindən istifadə etməlidir. Azərbaycanın dinc vətəndaşlarına qarşı mina terroruna son qoyulmalıdır. Statın sonu.